Salam əziz izləyicilər, bugün sizlərə DİM 9 illik test toplusundan feilin təsriflənməyən formalarını izah edəcəm. Birinci sual. Hansı məlum növdə olan feili sifətdir? Feili sifət şəkilçiləri an üstü 2, dığı üstü 4, mış üstü 4, malı məli, malı üstü 2, asəsi, bir də acaq-əcək. Bu şəkilçi. Deməli, biz bu şəkilçi olan sözü axtarırıq. Vidalaşanda sözündə anda, əndə şəkilçisi var, feili bağlama. Bir də bahalaşmadan da madam, mədən şəkilçisi var, feili bağlama. Ona görə avtomatik BD variantları çıxdı. Baxırıq. Bizə deyir, məlum növdə olan feil olsun. Məlum növdə olan feil. Məsələn, sulaşdığım sözü bir-birinə qarşılıqlı şəkildə su atmaq deməkdir. Ona görə qarşılıq bircəlik növdədir. A bəndin çıxdım. Döyüşmüş feili, deməli, döyüşmək sözü qarşılıq bircəlik növdə olduğu üçün ış şəkilçisi var. Deməli, E bəndində çıxdım. Yerdə qaldı C bəndi. C bəndində deyir, C bəndi həqiqətən də məlum növdədir. Məktublaşan. Məktub sözü isimdir və biz bilirik ki, feilin digər qrammatik məna növləri, yəni məlum növdən başqa hamısı feildən düzəlməlidir. Amma isimdən düzəlibsə, feildən başqa digər nitq hissələrindən düzəlibsə, deməli o söz ancaq məlum növdə hesab olunur. Ona görə də birdə cavab olacaq C bəndi. İkinci sual. Biri feilin təsriflənməyən formasındadır. Təsriflənmək o deməkdir ki, şəxsə, kəmiyyətə, zamana görə dəyişmək. Əgər söz keçmiş zamandadırsa, indiki zamandadırsa, gələcək zamandadırsa və yaxud digər şəkillərdədirsə, şəxsə görə dəyişibsə, deməli o təsriflənən feildir. Bizə deyir təsriflənməyən olsun. Saxlasa, o saxlasa, bu təsriflənəndir. Aparır, o aparır, təsriflənəndir. Danışacağam, mən danışacağam, bu da təsriflənəndir. Bağışlayın, siz bağışlayın, bu da təsriflənəndir. Amma görüşdükdə feili təsriflənən yox, təsriflənməyən feildir. Deməli, ikinci sualda cavab oldu C bəndi. Biri feilin təsriflənməyən formasındadır. Başa düşəsidir, o başa düşəsidir. Oxusa, o oxusa. Gəlmişdir, o gəlmişdir. Yaşayacaqdır, o yaşayacaqdır. Bütün feillər üçüncü şəxsin təkindədir. Amma dinləyən sözü feili sifətdir və feilin təsriflənməyən formasıdır. Ona görə də cavabımız olacaq 3-də E bəndi. Dördüncü sual. Nümunədə feilin hansı təsriflənməyən forması işlənmişdir? Yarpaqlar tərpəndikcə üzündə xəfif bir sərinlik hiss edirdi. Tərpəndikcə, dıqca, diqcə şəkilçisi feili bağlama şəkilçisidir. Deməli, bu cümlədə feili bağlama işlənib. Cavabımız olacaq 4-də A bəndi. 5-ci sual. Nümunədə feili sifət hansı cümlə üzvü vəzifəsindədir? Mən aşiqəm, mərd ola, sevən gərək mərd ola. Mərd ola, kim mərd ola? Sevən. Mübtədanın sualına cavab verir. Deməli, cümlədə mübtəda vəzifəsindədir. 5-də cavabımız olacaq E bəndi. 6-cı suala baxaq. 6-da deyir, məsdər hansı nitq hissələrinin xüsusiyyətlərinə malikdir və daha çox hansı cümlə üzvləri vəzifəsində işlənə bilir? Məsdər daha çox ismin xüsusiyyətlərini daşıyır. Məsdər deməli 2 nitq hissəsinin xüsusiyyətini daşıyır. Feilin və ismin. İsmin xüsusiyyətlərini daşıdığına görə də isim kimi cümlədə daha çox mübtəda və tamamlıq olur. Ona görə də feil, isim, mübtəda, tamamlıq. Cavabımız olacaq E bəndi. Feil, isim, bir də mübtəda, tamamlıq. 6-da da cavab olacaq E bəndi. 7-ci sual. Məsdərin isimlə ortaq xüsusiyyətlərinə daxil deyil. Mənsubiyə şəkilçisi qəbul edir. Düzdür, bu ismə aid xüsusiyyətidir. Hallana bilir, bu da ismə aid xüsusiyyətdir. Cümlədə mübtəda tamamlıq olur, bu da ismə aid xüsusiyyətdir. Nə sualına cavab verir, bu da. Təsdiq və inkarda olmaq ismə aid xüsusiyyət deyil. Ümumiyyətlə, təsdiq və inkarda olmaq feilə aid xüsusiyyətdir. Ona görə cavabımız olacaq 7-də B bəndi. 8. Hansı cümlələrdə məsdər işlənmişdir?
Yaxşılıq etmək insanlıq borcumuzdur. Etmək. Məslərin şəkilçisi deməli maq üstü 2-dir. Maq, mək. Bu şəkilçini axtarırıq. Yaxşılıq etmək insanlıq borcumuzdur. Cavablardan biri olacaq 1. Nümunəvi uşaqlar öncərcədə oturmuşlar. Burada məsdər yoxdur. Məktubu oxuyarkən gözləri dolurdu. Arşən, ərkən feili bağlamadı. 3-ü də çıxdım. Yaşamaq üçün yaratmalıyıq. Yaşamaq. Bu da məsdərdir. 1-4. Yolu keçəndə kömək istədi. Deməli, cavablardan kömək sözündə mək hissəsi ilk baxışda görünsə də, bu sözün kökünə aiddir. Yəni ki, ayrıca şəkilçi kimi götürülmür. Ona görə də 5 aid olmayacaq. Cavablarımızdan biri olacaq 1, biri isə 4 olacaq. 1-4 cavabı da olacaq A bəndi. 8A. 9. Cümlələrin birində məsdər işlənmişdir. Həmin adam tezliklə təslim oldu. Bu cümlədə məsdər yoxdur. Meydana minlərlə adam toplaşdı. Burada da məsdər yoxdur. İndi gedəcəyim yeri heç vaxt görməmişəm. Gedəcəyim. Burada feili sifət işlənib. Məsdər yoxdur. C-ni çıxdım. Qərib-qərib, qəmcin-qəmcin, ötərsiz. Burada da məsdər yoxdur. Yaşamaq, yaratmaq həyatın mənasıdır. Yaşamaq və yaratmaq. Cavab olacaq E bəndi. 10-cu sual. Cümlələrin birində feili bağlama işlənmişdir. Feili bağlamanın çoxlu şəkilçisi var. Şəkilçilərdən bir neçəsini qeyd edə bilərik. Ən çox işlənən feili bağlama şəkilçisi məsələn anda üstü 2, təkrar olunan feillər artırılan A üstü 2. Daha sonra birinci tərəfi təsdiqdə, ikinci tərəfi inkarda olan feili bağlamalar var. Sonra göstərə bilərik. Dıqda diqdə şəkilçisi var, dıqda dikdə, dıqca diqcə şəkilçisi var və s. Baxaq görək hansı işlənib burada. Cümlələrin birində feil bağlama işlənmişdir. Ev tikiləndən sonra təmir etməlisən. Tikilən. Burada feili sifət qoşma ilə işlənib. Bu cümlədə feili bağlama yoxdur. Qadın səssiz səmirsiz evdən çıxdı. Bu cümlədə də feili bağlama yoxdur. Mənim qardaşım ağlağan uşaqdır. Ağlağan sözü sifətdir. C bəndində çıxdım. Yamyaşıl zəmilər göz işlədikcə uzanırdı. Cavabımız olacaq, bax, D bəndi. İşlədikcə, dıqca, diqcə şəkilçisi, feili bağlama şəkilçisidir. Deməli, cavab oldu 10-cu sualda D bəndi. 11-ci sual. Cümlələrin birində feili bağlama işlənmişdir. Mən danışandan sonra məsələ aydınlaşdı. Burada feili sifət qoşma ilə işlənib, A bəndini çıxdım. O can edildən işlədiyindən uğurlar qazanır. Bu da feili sifətdir. B-ni çıxdım. Anamın arzusu məni həkim görməkdir. Məsdərdir, xəbər vəzifəsində C-ni çıxdım. Ağladıqca kişi qeyrətsiz olur. Yenə də burada dıqca diqcə şəkilçisi, feili bağlama şəkilçisidir. Cavabımız olacaq D bəndi. E bəndində isə ümumiyyətlə təsriflənməyən feil yoxdur. Yəni nə feili sifət, nə feili bağlama, nə də məsdər. Deməli 11-də cavab olacaq D bəndi. 12-ci sual. Hansı sıradakı sözlərin hər ikisi feili bağlamadır? Yazan, yazanda. Yazan feili sifətli, yazanda feili bağlama. Ona görə B-ni çıxdım. Açılmış, açarkən. Açarkən, arkən, ərkən feili bağlamadı, amma açılmış feili sifətli. C-ni çıxdım. Görüləcək, görülmüş. Hər ikisi feili sifətli. E-ni çıxdım. Görülən, görməyərək. Ara qərəc feili bağlamadı, amma an-ən feili sifət olduğu üçün D-ni çıxdım. Cavabımız olacaq alınca, inca, incə feili bağlama, anda, əndə, alanda, anda, əndə. Bu da feili bağlama. Deməli 12-də cavab olacaq A bəndi. 13-cü sual. Hansı sıradakı sözlər feili bağlama deyil? Deməli oxuya-oxuya, görə-görə A bəndi feili bağlamadır. Gülə-gülə, qaça-qaça, gülməyə, gülməyə. Feili bağlamanı necə ayırt edə bilərik? Ümumiyyətlə, feili sifət də, feili bağlama da, məsdər də feilin forması olduğuna görə onları asanlıqla inkarda işlətmək olur. Ona görə də inkarda işlədərək onun feili bağlama yoxsa digər nitq hissəsi olduğunu tapmaq olar. Məsələn, gülə-gülə, qaça-qaça.
Gülməyə, gülməyə, qaçmaya, qaçmaya demək olar. Ona görə B bəndi feili bağlamadır. Üzə, üzə, bilə, bilə. Bilməyə, bilməyə, üzməyə, üzməyə feili bağlamadır. Baxa, baxa, deyə, deyə. Baxmaya, baxmaya, deməyə, deməyə. Məsələn, D-ni də çıxdım. Amma zərrə, zərrə, xırda, xırda sözləri feili bağlama deyil. Çünki inkarda işlətmək olmur. Deməli, cavabımız olacaq, bunu qoy silim. Cavabımız olacaq 13-də E bəndi. 14. Feili bağlama olan cümləni müəyyənləşdirin. Əvvəl axır mən arzuma çatacağam. Bu cümlədə ümumiyyətlə təsriflənməyən feili yoxdur. A-nı çıxdım. Bulağın suyu dərəyə asta-asta tökülürdü. Asta-asta zərfdir. B bəndində çıxdım. Müəllim mövzunu dönə-dönə dəfələrlə izah edirdi. Burada da feili bağlama yoxdur. Ana xısın-xısın ağlayırdı. Burada da zərf işlənib. Mən işləyə-işləyə təhsil almışam. İşləməyə, işləməyə, işləyə, işləyə. İnkarda da işlədə bilirəm və təkrar olunan feillərin, belə deyək də, təkrar olunan feilləri artırılıb. A şəkilçisi feili bağlama əmələ gətirib. Deməli, cavabımız oldu 14-də E bəndi. 15-ci sual. Feili bağlama olan cümləni müəyyənləşdirin. Ehtiyatlı icidin anası ağlamaz. Bu cümlədə təsriflənməyən feil yoxdur. Oxuyan heç zaman peşman olmur. Təsriflənməyən feil var, amma feili sifətli. B-ni çıxdım. Gözəllik ondur, 9-u dondur. Burada da feil təsriflənməyən forması yoxdur. Külək əsər əsməz. Cavabımız olacaq D bəndi. Əsər əsməz. Bir tərəfi təsdiq, digər tərəfi inkarda olan feili bağlama formasıdır. Deməli, cavabımız oldu D bəndi. E bəndində axar sularımız, sönməz ocaqlarımız var olsun. Burada da təsriflənməyən feil yoxdur. Cavab oldu 15-də D bəndi. 16. Nümunədə altından xətt çəkilmiş sözlər nitq hissəsi baxımından nədir? Dama-dama göl olar, axa-axa sel. Damaraq göl olar, axa-axa sel. Axaraq sel. Deməli, feili bağlama olacaq. Əslində, nitq hissəsi baxımından soruşanda məntiqlə nitq hissəsi feildir. Yəni, feili bağlama, feili sifət deyə nitq hissəsi yoxdur. Feil deyə nitq hissəsi var. Amma cavablar içərisində feil olmadığına görə və bu sözlər də feili bağlama əmələ gətirdiyi üçün ona görə B bəndini götürürük. Cavab oldu 16-da B bəndi. 17-ci sual. Nümunədə altından xətt çəkilmiş sözlər nitq hissəsi baxımından nədir? Yenə də eyni tipli sualdır. Əslində yenə də nitq hissəsi olaraq cavablar içərisində feil olmalıdır. Amma cavablar içərisində feil olmadığına görə sarala-sarala payız girər, qızara-qızara yaz. Saralaraq payız girər, qızararaq yaz. Gördüyünüz kimi burada da feili bağlama şəkilçisidir. Ona görə də biz burada 17-də C bəndini götürməliyik. Digər sual. 18-ci sual. Altından xətt çəkilmiş sözlər nitq hissəsi baxımından nədir? Qarı nənə gecə nağıl deyəndə, külək qalxıb qapbacanı döyəndə, qurd keçinin şəngülüsün yeyəndə, bu qədər kifayətdir. Döyəndə, yeyəndə sözləri. Anda, əndə şəkilçisi feili bağlama düzəldir, həm də zaman mənalı feili bağlama düzəldir. Ona görə də biz 18-də A cavabını götürməliyik cavab olaraq. Əslində yenə də deyirəm, nitq hissəsi deyə, feili bağlama deyə nitq hissəsi yoxdur. Nitq hissəsi feil olmalıdır. Amma cavablar içərisində feil olmadığına görə biz həmin şəkilçi feili bağlama düzəltdiyinə görə feili bağlamanı götürürük. 19-cu sual. Altından xətt çəkilmiş sözlər nitq hissəsi baxımından nədir? Alçaq yerdən duman qalxar, dağı dolana-dolana. Göy üzünü bulud alar, mahı dolana-dolana. Dolanaraq ara gərəklə əvəz eləyirik. Deməli, feili bağlama şəkilçisidir. Ona görə də biz də B bəndini götürürük. Feili bağlama. 20-ci sual. Malı-məli amonim şəkilçi kimi aşağıdakılardan hansıların yaranmasında iştirak edir? Malı-məliyi feili sifət düzəldir. Bir də malı-məli feilin vacib şəklinin əlamətidir. Ona görə də feilin vacib şəkli və feili sifət. 20-də cavab olacaq C bəndi.
21. Ası əsi amonim şəkilçisi kimi aşağıdakılardan hansıların yaranmasında iştirak edir? Ası əsi şəkilçisi də deməli feilin lazım şəklini düzəldir. Bir də feili sifət. Feilin lazım şəkli və feili sifət cavabı da olacaq A bəndi. 21-də cavab olacaq A. 22. Nümunədə işlənmiş məsdər hansı cümlə üzvüdür? Oxumaq asandır, anlamaq çətin. Asandır. Nə asandır? Oxumaq mübtədanın sualı. Çətindir, nə çətindir? Anlamaq. Mübtədanın sualına cavab verir. Ona görə də cavabımız olacaq mübtəda. 22-də C bəndi. 23. Hansı cümlədə feili sifət işlənmişdir? Hər ilin mart ayında soyqırım qurbanları anılır. Bu cümlədə təsriflənməyən forma yoxdur. A bəndin çıxdım. Bayaq şiir söyləyəndə xüsusi istedad var. Digər variantlara baxaq. Tərtər çayı nə zamandan, hansı çılğın bir tufandan qaynayışın başlar sənin? Bu cümlədə ümumiyyətlə feilin təsriflənməyən forması yoxdur deyəcəyini çıxıram. Ürək kövrəkləşir sən oxuyanda. Nə zaman kövrəkləşir sən oxuyanda? Andayanda burada feili bağlama şəkilçisidir. Deyincən adamla bir məclisdə oturma. Burada deyincən sözü feildən düzəlmiş sifətdir. Onu çıxıram. B bəndinə baxırıq. Bayaq şiir söyləyəndə xüsusi istedad var. Kimdə xüsusi istedad var? Şiiri söyləyəndə. Əslində ilk baxışda elə görünür ki, buradakı anda, əndə feili bağlama şəkilçisidir. Amma buradakı feili bağlama şəkilçisi deyil. Şiir söyləyən sözü feili sifətdir. Bura qoşulan dadə şəkilçisi isə yerli çalın şəkilçisidir. Əgər feili bağlama şəkilçisi olsaydı, nə zaman sualına cavab verəcəkdi? Çünki anda şəkilçisi vasitəsilə düzələn feili bağlamalar adətən nə zaman sualına cavab verir? Məsələn, şiir söyləyəndə gəldi. Nə zaman gəldi? Nə zaman sualına cavab versəydi bu söz feili bağlama olacaqdı. Amma bu cümlədə kimdə sualına cavab verir? Kimdə xüsusi istedad var? Şiir söyləyəndə. Deməli, buradakı ən şəkilçisi feili sifət şəkilçisidir. İsimləşmiş feili sifətə isə dadə yerli çalın şəkilçisi qoşulub. Ona görə də burada heç də feili bağlama yoxdur. Feili sifət var və feili sifətə qoşulmuş dadə şəkilçisi var. Cavabımız olacaq B bəndi. 23. B bəndi. 24. Vaqif məktəbə çatar-çatmaz zəng çalındı cümləsində altından xətt çəkilmiş söz nitq hissəsi baxımından nədir? Yenə də dediyim kimi, nitq hissəsi əslində feili sifət, feili bağlama və yaxud məsdər deyə nitq hissəsi yoxdur. Sadəcə nitq hissəsi deyə məsələn isim var, sifət var, say var, feil var, əvəzlik var. Amma feili bağlama da feilin forması olduğuna görə çatar-çatmaz sözü feili bağlama olduğuna görə biz də cavablardan feili bağlamanı götürməliyik. Ona görə cavabımız olacaq 24-də D bəndi. 25. Təsriflənməyən feillərin işlənmə ardıcıllığını müəyyən edin. Feili sifət, feili bağlama, məsdər. Əcnəbi turistlər Şəkidə görməli yerləri gəzdilər. Malı-məli feili sifət şəkilçisidir. Feili sifətə uyğun gələcək 1. Baxdıqca dağlara, dərələrə mən qəribə fikirlər başıma gəlir. Dıqca feili bağlama şəkilçisidir. 2-yə də uyğun, feili bağlamaya da uyğun gələcək 2. Nə gözəl yaraşır insana gülmək, maqmək məsdər şəkilçisidir. Ona görə də məsdərə də uyğun gələcək 3. Elə ardıcıllıqla cavabımız olacaq 1, 2, 3. 1, 2, 3 cavabı da 25-də olacaq A bəndi. 26-cı sual. Yenə də deyir, təsriflənməyən feillərin işlənmə ardıcıllığını müəyyən edin. Feili sifət, feili bağlama və məsdər. Sən olan dünyaya qurban olaram. An, ən feili sifət şəkilçisidir. Deməli, 1-də olacaq feili sifət. Bəzi insanların eybi danışdıqca üzə çıxır. Dıqca feili bağlama şəkilçisidir. Deməli, feili bağlamaya da 2 uyğun gələcək. Sən bütün dünyaya dəyərsən, inan. Dünya yaşamağa dəyər, nə yaxşı yaşamağa
Məstərdir, yönlü çalın şəkilçisi ilə işlənib. Burada da olacaq 3. Cavab ardıcıllıqla belə olacaq. 1, 2, 3. 1, 2, 3 cavabı da 26-da D-yə uyğun gələcək. 27. Ardıcıllığı müəyyən edin. Fe'li sifət, fe'li bağlama, məstər. Zalimlar olan qəsrə gör neyləyəcək dövran. Zalimlar olan an, ən, fe'li sifət. 1. Fe'li sifətə uyğun gəldi. 1. Qaranqu axşam olanda qayğılı çoban. Anda, əndə fe'li bağlama. Deməli, buraya uyğun gələcək 2. Yaşamaq, yanmaqdır, yanasan gərək. Maqməc, məstər şəkilçisidir. Deməli, 3-ə də, məstərə də uyğun gələcək 3. Cavab ardıcıllıqla yenə də belə olacaq. 1, 2, 3. 1, 2, 3 cavabı da olacaq 27-də B bəndi. 28. Yenə də deyir, ardıcılığı müəyyən edin. Məstər, fe'li bağlama, fe'li sifət. Hər mərəz çarəsini eyləmək asandır, təbib. Eyləmək, maqməc, məstər şəkilçisidir. Olacaq 1. Mərəzi işq, nəysə, bu ikinci misranı oxumağa ehtiyac yoxdur. Qadir Tanrı verməyincə ər baymaz. İnca incə şəkilçisi, fe'li bağlama şəkilçisidir. Burada uyğun gələcək 2 cavabı. Hanı məni gül qoynunda doğuran, an, ən, fe'li sifət şəkilçisidir. Burada uyğun gələcək 3. Cavab yenə ardıcıllıqla belə olacaq. 1, 2, 3. 1, 2, 3 cavabı da olacaq E bəndi. 28 E. 29-cu sual. Hava get-gedə saflaşırdı cümləsindəki fe'lin morfoloji xüsusiyyətləri ilə bağlı səhvi müəyyən edin. Saflaşmaq sözüdür. Saflaşırdı. Sözün kökü safdır, sifətdir. Laş sifətdən fe'l düzəldən leksik şəkilçisidir. Ir zaman şəkilçisidir. D isə idi hissəciyinin qısaldılmış formasıdır və sifətdən düzələn fe'l olduğuna görə də bu fe'l məlum növdə hesab olunur. İndi baxaq cavablara. Deyir, qarşılıq birgəlik növdədir. Səhv cavab elə A bəndi olacaq. Çünki fe'lin digər qrammatik məna növləri məlum növdən başqa hamısı fe'ldən düzəlməlidir. Bu söz sifətdən düzəlibsə heç vaxt qarşılıq birgəlik növ ola bilməz. Ona görə elə düzgün cavab, həm düzgün cavab, həm də səhv cavab olacaq A bəndi. Çünki bizə deyir səhvi müəyyənləşdirin. Səhv budur, həm də düzgün cavab hesab olunur. Ona görə 29 oldu A bəndi. Digər variantlara da baxaq. Təsdiqdədir, düzdür. İnkarda olsaydı saflaşmırdı olacaq. Sifətdən düzəlmiş fe'ldir, düzdür. Onsuz da izahda dedik. Ir indiki zaman şəkilçisidir, düzdür. D ünsürü idi köməkçi sözünün ixtisarıdır. Bu da düzdür. 30-cu sual. Hansı nümunədə ıb fe'li bağlama şəkilçisi deyil? Aha, deməli, ıb şəkilçisi nə vaxt fe'li bağlama şəkilçisi olur? Ib şəkilçisini əgər araq şəkilçisi ilə əvəz edə bilirəmsə, ara gərək fe'li bağlama şəkilçisi ilə, deməli o zaman fe'li bağlama şəkilçisidir. Yox, əgər əvəz edə bilmirəmsə, deməli o zaman fe'li bağlama şəkilçisi yox, nəqli keçmiş zamanın şəkilçisidir. Baxaq görək hansı cümlədə ara gərək şəkilçisi ilə əvəz edə bilməyəcəyik. A bəndində deyir, uşaq susub ətrafa baxdı, uşaq susaraq ətrafa baxdı. Burada əvəz edə bilərik. Deməli, fe'li bağlamadır. Oxuyub başa düşdü, oxuyaraq başa düşdü. Burada da əvəz edə bilirik. Deməli, burada nədir? Fe'li bağlama şəkilçisidir. Qorxu bağladım, qorxaraq ağladım. D-də də fe'li bağlamadır. Hirslənib qışqırdı, hirslənərək qışqırdı. Burada da fe'li bağlamadır. Amma C bəndində zəng vurulub, dərs başlayıb. Hər ikisində zaman şəkilçisidir. Çünki burada ara gərək şəkilçisi ilə əvəz eləmək olmur. Deməli, cavabımız oldu 30-da C bəndi. 31-ci sual. Hansı nümunədə ıb fe'li bağlama şəkilçisidir? Dediklərimizi gətirib sonra paylayar.
Burada feili bağlama şəkilçisi deyil. Dediklərimizi gətirərək sonra paylayar demək olmaz. Deməli, burada zaman şəkilçisidir. Ona görə 31-də A-nı çıxdım. Uşaq sevincindən atılıb düşürdü. Burada mürəkkəb feilin tərkib hissəsidir. C-ni çıxdım. Şəhərdən təzəcə gəlib, bəzi kənd işlərini bacarmır. Dediyim kimi, feili bağlama şəkilçisi olanda onu ara gərəşlə əvəz eləmək olur. Burada ara gərəşlə əvəz eləmək olmur. Deməli, feili bağlama şəkilçisi deyil. Çoxlarına elm öyrədib, təhsil verib. Çoxlarına elm öyrədərək təhsil verib əslində demək olardı. Nə zaman? Vergül əgər olmasaydı. Vergül var deyə, deməli, bunlar hər ikisi eyni zamandadılar və həmcins xəbərdilər. Vergül əgər burada olmasaydı, bəli, feili bağlama kimi düşünə bilərdik. Məsələn, çoxlarına elm öyrədərək təhsil verib. Belə demək olardı. Amma vergül burada, çünki feili bağlamadan sonra vergül demək olar ki, işlənmir, həmcins üzv kimi işlənməsə əgər. Burada da vergül işarəsi işlənib. Deməli, bu nəqli keçmiş zamanın şəkilçisidir və cümlənin həmcins xəbəridir. Biz də bildiyimizə görə feili bağlama cümlədə xəbər ola bilmir. Ancaq zərfli vəzifəsində işlənir. Amma B bəndində uşaq ayılıb ağlamağa başladı. Uşaq ayılaraq ağlamağa başladı. Bax, cavabımız olacaq 31-də B bəndi. 32-ci sual. Feili sifət şəkilçilərindən ibarət cərgə hansıdır? Dıqda, sızmadan. Bu dıqda şəkilçisi və madan şəkilçisi feili bağlamadır. Sız isə sifət şəkilçisidir. A-nı çıxıram. Maq məstər şəkilçisidir. B-ni çıxdım. Dır şəxs və yaxud leksik şəkilçisi ola bilər. C-ni çıxdım. Sasə şərt şəklinin əlamətidir. Ma inkar şəkilçisidir. L da deməli sifət şəkilçisidir. D-ni çıxdım. Cavabımız olacaq E bəndi. Mış, malı, an, asih. Deməli, 32-də cavab olacaq E bəndi. 33. Feili sifət işlənmiş cərgəni müəyyən edin. Qızıl söz. Qızıl sözü isimdir, söz də isimdir, hər ikisi isimdir. A bəndini çıxdım. Təmiz paltar. Təmiz sözü sifətdir, paltar sözü isimdir. B bəndini çıxdım. Sevimli uşaq. Sevimli sözü sifətdir. Uşaq sözü isimdir. D-ni çıxdım. Qapının dəstəyi. Qapı da, dəstəyi də isimdir. E-ni çıxdım. Cavab olacaq C bəndi. Əkilməli ağaclar, malıməli. Aldıqları cavab. Dığı deyi şəkilçisidir. Görünən ulduz. Bunlar hər üçü feili sifət şəkilçisidir. Deməli, 33-də oldu cavab C bəndi. 34. Məstər işlənmiş cümləni müəyyən edin. Məstər şəkilçisi maq üstü 2-dir. Baxaq, dadaş qardaşına kömək etdi. Kömək sözündə ilk baxışda maq-mək var, amma bu söz sözün kökünə aiddir. Yəni, biz onu ayıra bilmərik. Kökdən ayrı bir mənası var kimi götürə bilmərik. Məstər şəkilçisi qrammatik şəkilçisidir. Amma buradakı mək sözün özünə aiddir. Ona görə bu söz sadə sözdür. Şəkilçi yoxdur, yəni sözdə. Əmək insanı ucaldar. Əmək sözündə də deməli, mək hissəciyi sözün özünə aiddir deyə B-ni də çıxıram. Demək, evi tapmadınız. Demək, burada modal sözdür, köməkçi nitq hissəsidir. C-ni çıxdım. Yemək dostundan uzaq ol. Yemək sözü burada isimdir deyə D-ni çıxdım. Uşaq yazmağı yenicə öyrənirdi. Bax, cavab olacaq E bəndi. Yazmağı nəyi? Məstərdir və təsirli yalın şəkilçisi ilə işlənib. Ona görə cavabımız olacaq 34-də E bəndi. 35-ci sual. Atam təhsil almağı çox yüksək qiymətləndirir cümləsində məstər ismin hansı halındadır? Qiymətləndirir, kim qiymətləndirir? Atam. Nəyi qiymətləndirir? Təhsil almağı. Bax, görürsünüz, nəyi sualına cavab verir. Nəyi sualı hansı halın sualıdır? Təsirli halın sualıdır. Deməli, cavabımız olacaq D bəndi təsirli. Üzr istəyirəm, cavabı səhv yazdım. D bəndi. 36-cı sual. 36-cı sualda deyir, feilin təsriflənməyən formalarına aid nümunələr verilmiş cərgəni müəyyən edin. Bax,
sən bax, gördük, o gördü, sevər, o sevər, yazdın, sən yazdın. Təsriflənəndir. Sevmək sözü təsriflənməyəndir. Amma yazılasıyam, mən yazılasıyam, təsriflənəndir. Ona görə B-ni çıxdım. Yazıram, mən yazıram, D-ni çıxdım, təsriflənəndir. Yazdır, sən yazdır, baxır, o baxır, yazsan, sən yazsan, dinləyir, o dinləyir. Şəxsə görə dəyişibsə, deməli təsriflənəndir, E-ni çıxdım. Cavabımız olacaq C bəndi. Oxumaq məstərdir, təsriflənməyən. Yazanda feili bağlamadır, təsriflənməyən. Yazılan feili sifətdir, təsriflənməyən. Alınmaq isə məstərdir. Deməli 36-da cavab olacaq C bəndi. 37-ci sual. Yatmışları kimsə oyatmasın cümləsindəki feili sifət hansı cümlə üzvüdür? Deməli cümlə üzvlərini təhlil edirik. Oyatmasın, kim oyatmasın, kimsə, kimi oyatmasın, yatmışları. Kimi sualı hansı cümlə üzvünün sualıdır? Tamamlığın sualıdır. Deməli burada tamamlıqdır. Cavab olacaq 37-də B bəndi. 38. Hansı cümlədə birləşmənin tərkibindəki feili bağlama hərəkətin icra tərzini bildirir? Yəni cümlədə tərz hərəkət zərfliyi vəzifəsindədir. Telli isə ona fikir vermədən bildirir demir, bildirmir deyir. Telli isə ona fikir vermədən pək maraqlı bir hekayə oxuyur. Kim oxuyur Telli? Necə oxuyur? Ona fikir vermədən oxuyur. Burada tərz bildirir, ona görə A-nı çıxdım. Gücsüzük, bir heçik, sən də, mən də tək, vətənə güvənib olduq vətəndaş. Necə o vətəndaş olduq? Vətənə güvənərək. B bəndində də tərz bildirir. Ona görə B-ni də çıxdıq. Bu torpaqda dərindən kök salaraq hər tərəfə uzatmışam qolumu. Necə uzatmışam? Kök salaraq. Bu da tərz bildirir. Ona görə C bəndində çıxdım. Üzün şəfəqlənir mən ah çəkincə. Çünki od qızarır rüzgarəsincə. Nə zaman od qızarır rüzgarəsincə, nə zaman üzün şəfəqlənir mənah çəkincə. Görürsünüz, burada tərz mənası yoxdur. Burada nə zaman sualına cavab verir. Deməli, burada nə mənası var? Zaman mənası var. Amma E bəndinə baxaq. Əsirdi durmadan birbaşa yellər, döyürdü bağrını dağ daşa sellər. Necə əsirdi? Durmadan əsirdi. Madam mədən burada da tərz bildirib. Deməli, bizim cavabımız olacaq D bəndi. Feili bağlamaya aid fikirlərdən biri səhvdir. Təsdiq və inkarda olur, bu düzdür. Hərəkətin tərzini, səbəbini, zamanını bildirir, bu da düzdür. Feilin müəyyən qrammatik məna növündə olur, düzdür. Zərfin müəyyən xüsusiyyətlərini daşıyır, bu da düzdür. Bəzən cümlənin mübtədası və tamamlığı olur. Feili bağlama ümumiyyətlə mübtəda və tamamlıq ola bilməz. Ona görə feili bağlama ilə bağlı fikirlərdən səhv olan budur. Cavabımız olacaq A bəndi. 40-cı sual. İndiki zaman mənalı feili sifətlər hansı sırada işlənmişdir? İndiki zaman mənalı feili sifət şəkilçisi an üstü 2-dir. Baxaq, güləyən oğlan, deyinən qarı. Güləyən sözü feili sifət deyil. Sifət olduğu üçün A bəndini çıxdım. Əzbərlənmiş şeirlər gördüyüm film feili sifətdir, amma keçmiş zaman mənalıdır. B-ni çıxdım. Dəriləcək meyvə yazılası məktub gələcək zaman mənalıdır. D-ni çıxdım. Sevilən kitablar bu indiki zamandır, amma əkilmiş çiçəklər keçmiş zaman olduğu üçün E-ni çıxdım. Cavabımız olacaq C bəndi. Açılan sir, gizlədilən məktub. 40-da cavab oldu C. 41-ci sual. Hansı cümlədə ıb feili bağlama şəkilçisi deyil? Bayaq dediyim kimi, ıb şəkilçisini əgər ara qərəclə əvəz edə biliriksə, deməli feili bağlama şəkilçisidir. Yox, əgər əvəz edə bilmiriksə, demək keçmiş zaman şəkilçisidir. Rövşən məktubu çıxarıb Zaura göstərdi. Rövşən məktubu çıxararaq Zaura göstərdi. A bəndində feili bağlamadır.
Bu əşyalar çox köhnəlib, atılmalıdır. Cavabımız olacaq B bəndi. Çünki dediyim kimi feili bağlama nəqli keçmiş zaman burada həmcins xəbər vəzifəsindədir. Ona görə də bu feili bağlama deyil. Feili bağlama olsaydı əgər özündən sonra vergül qoyulmayacaqdı. Ona görə B bəndi olacaq cavabımız. Digərlərinə də baxaq. O işlərini qurtarıb yavaş-yavaş qapıya tərəf getdi. O işlərini qurtararaq yavaş-yavaş qapıya tərəf getdi. Burada feili bağlamadır. Gülnar lövhəni təmizləyib yerinə keçdi. Təmizləyərək yerinə keçdi. Burada da feili bağlamadır. Ona görə D-ni də çıxdım. Həkim xəstəni müayinə edib resept yazdı. Həkim xəstəni müayinə edərək resept yazdı. E-də də feili bağlamadır. Deməli 41-də olacaq cavabımız B bəndi. 42-ci sual. 42-də deyir, hansı cümlədə ıb feili bağlama şəkilçisi deyil? O kürsüyə yaxınlaşıb sözə başladı. O kürsüyə yaxınlaşaraq sözə başladı. Burada feili bağlamadı. A bəndin çıxdım. Nadir qaçıb evdən uzaqlaşdı və gözdən etdi. Qaçaraq evdən uzaqlaşdı və gözdən etdi. Burada da əvəz edə bilirik. Deməli, burada da feili bağlamadır. O bəzənib toya getdi. O bəzənərək toya getdi. Burada da əvəz edə bilirik. Deməli, burada da feili bağlamadır. O atasından utanıb gizləndi. O atasından utanaraq gizləndi. Burada da əvəz edə bilirik. Demək, burada da feili bağlamadır. Amma B bəndində həmcins xəbərdir və ara qərəşlə əvəz eləmək olmur. Deməli, 42-də düzgün cavab olacaq B bəndi. 43-cü sual. Hansı cümlədə feili sifətlə ifadə olunmuş xəbər var? O yaman deyincəndir. Deyincən sözü sifətdir. A-nı çıxdım. Ehtiyatlı ol, yol olduqca sürüşkəndir. Sürüşkən sözü sifətdir. B-ni çıxdım. Bu uşaq çox ağlağandır. Ağlağan sözü sifətdir. C-ni çıxdım. Bundan ehtiyatlı ol yazandır. Ehtiyatlı ol... Əslində bu mürəkkəb cümlədir. Birinci tərəfdə deməli təsriflənən feil var. Amma ikinci tərəfdə yazandır. An şəkilçisi, feili sifət şəkilçisidir və xəbər vəzifəsindədir. Elə cavabımız olacaq D bəndi. E-yə baxaq. Uşaq mütləq meyvə yeməlidir. Nə etməlidir? Burada malı məli vacib şəklinin əlamətidir. Ona görə E bəndində çıxdıq. 43-də cavab olacaq. Deməli D bəndi. 43D. 44. Verilmiş xüsusiyyətlərə uyğun cavabı müəyyən edin. Tərkib əmələ gətirir. Yalnız bir cümlə özvü yerində çıxış edir. Hərəkəti müxtəlif cəhətdən izah edir. Tərkib əmələ gətirir. Ümumiyyətlə bu feilin təsriflənməyən formalarının hamısına aiddir. Yalnız bir cümlə özvü yerində çıxış edir. Bax, bu feili bağlamaya aiddir. Düzdür. İndi bəzi kitablarda feili bağlamanın istisna hallarda xəbər olduğu da göstərilir. Amma biz demək olar ki, bütün qayda kitablarında feili bağlama ancaq zərflik vəzifəsində işlənir. Ona görə də bir cümlə özvü yerində çıxış edirsə, bu xüsusiyyət feili bağlamaya aid götürüləcək. Bir də hərəkəti müxtəlif cəhətdən izah edirsə, feili bağlama da həm feilin həm zərfin xüsusiyyətini daşıyır. Zərf də hərəkəti müxtəlif cəhətdən izah etdiyinə görə, deməli bu cavab olacaq feili bağlamaya aid. 44-də olacaq D bəndi. 45-ci sual. Verilmiş xüsusiyyətlər variantlardan hansına aiddir? Tərkib əmələ gətirir. İsimləşərək müxtəlif cümlə üzvləri yerində çıxış edir. Bax, isimləşərək sözü olduğuna görə biz burada heç vaxt məstəri götürə bilməliyik. Çünki məstər isimləşmir. Məstər onsuz da ismin xüsusiyyətini daşıyır. İsimləşirsə, deməli feili sifətdən söhbət gedir. Ona görə cavabımız olacaq feili sifət. 45 oldu C bəndi. 46-cı suala baxaq. Cümlənin tərkibindəki fərqləndirilmiş sözlərin hamısına aid fikirlərdir. Övladına susmağı öyrət, gör danışmağı necə də tez öyrənir. Deməli, sözlər bunlardır. Susmağı, danışmağı.
Bir də öyrət və öyrənir. Öyrət, bir də öyrənir. Susmaq, danışmaq təsriflənməyən fiildir, məstərdir. Nəyi öyrət, nəyi təsirli haldadır. Məstər, hər ikisi eyni haldadır və eyni formadadır. Öyrət, öyrənir isə sən öyrət, əmir şəkli. Öyrənir isə deməli xəbər şəklindədir, zaman bildirir. O öyrənir şəxsdə. Hərəkət bildirir. Hərəkət bildirmək hamısına aid fikri soruşur, ortaq fikirlər soruşur. Hərəkət bildirmək hamısına aiddir. Ümumiyyətlə bütün fiillərin ortaq cəhətləri var. Məsələn, hərəkət bildirmək, təsdiq və inkarda olmaq, feilin qrammatik məna növləri kimi işlənmək, məsələn, məlum növdə olmaq, məhsul növdə olmaq, bu bütün feillərə aid xüsusiyyətdir. Məsələn, hərəkət bildirmək hamısına aiddir, biri götürdük. Amma müxtəlif şəxslərə aiddir, bu hamısına aid deyil. Çünki təsriflənməyən feillər şəxsə görə dəyişmir. Ona görə 2 səhv cavab olacaq. Qrammatik mənası var, bəli, qrammatik mənası var. Çünki hamısı nitq hissəsi olaraq feil götürülür. Ona görə cavablardan biri də olacaq 3. Şəxsə görə dəyişib, bu səhvdir, çünki məstər şəxsə görə dəyişmir. İsmin də qrammatik xüsusiyyətlərini qəbul edib, ismin qrammatik xüsusiyyətlərini məstər qəbul edə bilər, təsriflənən feil qəbul edə bilməz. Ona görə bu da səhv cavabdır. Quruluşca sadədir, bəli, quruluşca sadə olmaq hamısına aiddir. Cavab olacaq 1, 3, 6. 1, 3, 6 cavabı da olacaq 46-da A bəndi. 47-ci sual. Nümunədə tünd qara hərflərlə yazılmış sözlərin hər ikisi əsasında müəyyən edin. Hər ikisi əsasında müəyyən edin. Biri olacaq yığılmış sözü. Yığılmış. Biri də yaranmaq sözü. Sözü kök və şəkilçiyə ayırıq. Məsələn, yığılmaq sözü yığ, yığıl. Bu da feili sifət. Yaranmaq sözü isə bu da zaman şəkilçisidir. Bizə deyir ki, ümumi ortaq cəhəti soruşur. Söz birləşməsinin tərkib hissəsidir. Yaranmaq sözü söz birləşməsinin tərkibində işlənə bilməz. Ona görə bu fikir səhvdir. Bir olan cavabları da çıxırıq. Məsələn, C-ni çıxdıq buradan, B-ni çıxdıq. Quruluşca düzəltmədir. Quruluşca yığılmaq sözü düzəltmədir, amma yaranmaq sözü sadədir deyə 2-ni də çıxdım. 1-i çıxdım, 2-ni çıxdım. 2 olan cavabları da çıxdım. Cavabımız elə 3-4 olacaq çox güman ki, amma baxaq yenə də. Kökü feildir. Yığmaq sözü də feildir. Yaranmaq sözü də feildir. Bu düz olacaq. 3 düzdür. Yanlışdıra baxaq. 2 nitq hissəsinin qrammatik xüsusiyyətlərinə malikdir. Yanlış olan budur. Çünki yığılmış sözü feili sifətdir. Bu 2 nitq hissəsinin xüsusiyyətini daşıyır. Bəli, feilin və sifətin xüsusiyyətini daşıyır. Amma yaranmaq sözü təsriflənən feildir. O 2 nitq hissəsinin xüsusiyyətini daşımır. Sadəcə feilin xüsusiyyətini daşıyır. Ona görə yanlış cavablardan biri olacaq 4. 5-ə baxaq. İnkar şəkilçisi qəbul edə bilir. İnkar şəkilçisi qəbul edə bilmək hər ikisinə aiddir və doğru cavabdır. Yəni bu da qəbul edə bilir, bu da qəbul edə bilir. Deməli 3-4, 3-4 cavabı da olacaq 47-də E bəndi. 48. Yaxşılıq etməyə gücün çatmasa, heç olmasa pislik də etmə. Cümləsinin ilk feili ilə bağlı doğru fikirləri müəyyən edin. İlk feil olacaq yaxşılıq etməyə. Yaxşılıq etməyə. İndi baxaq. Söz birləşməsinin əsas tərəfidir. Yaxşılıq etməyə mürəkkəb feildir. Söz birləşməsi hesab olunmur. Bu tip sözləri söz birləşməsinə çevirmək üçün başqa bir sözdən mütləq istifadə eləmək lazımdır. Ona görə söz birləşməsi hesab olunmur. Biri çıxdım buradan. Şərt şəklindədir.
Bu da səhv fikirdir. Şərt şəklində olan bu feildir. Ona görə içində çıxdım. Məstərdir. Bəli, yaxşılıq etməyəm. Məstərdir və yönlü çaldadır. 3 düz olacaq. Deməli 3-ü götürürük. Nə etməyə sualına cavab verir. Nə etməyə sualı yoxdur ümumiyyətlə. Məsələn, sual verir. Gücün çatmasa, nəyə gücün çatmasa, nə etməyə sualı yoxdur ümumiyyətlə. Nəyə sualı var? Ona görə yönlü çalın şəkilçisini qəbul edibsə, yönlü çalın sualına cavab verəcək. Ona görə 4 səhv olacaq, 4-ü çıxıram. Yönlü çalın sualına cavab verir, bu düzdür. Nəyə sualına cavab verir? Şəxsə görə dəyişməyib. Şəxsə görə dəyişib olsaydı səhv cavab olacaqdı. Amma şəxsə görə dəyişməyib cavabı düz cavabdır. Çünki təsriflənməyən formalar şəxsə görə dəyişmir. Ona görə də cavablarımız olacaq 3, 5 və 6. 3, 5, 6 cavabı da deməli olacaq D bəndi. 48-dir. 49-cu sual. Üzərində rəqəm yazılmış sözlər əsasında uyğunluğu müəyyən edin. Tədbiri təşkil edənlər zalda qalib idmançıları görüb sevindilər. Təşkil edənlər kim? Kim sualına cavab verir? İsimləşmiş fe'li sifətdir. Görüb sevindilər. Necə sevindilər? Görüb. Görərək, ara qərək fe'li bağlama şəkilçisidir. İndi baxaq. İsmin sualına cavab verir. Kim sualı ismin sualıdır. Deməli 1-ə aid olacaq A bəndi. 1A, 2-yə aid deyil. Hərəkətin səbəbini bildirir. Sevindilər. Necə sevindilər? Yox. Nə səbəbə sevindilər olsa daha uyğun gələcək. Ona görə necə sualının yerinə nə səbəbə sualın qoyaq. Tərzi yox, səbəb bildirəcək. Hərəkətin səbəbini bildirir. 2-yə B bəndi yazaq. Niyə sualına cavab verir? Tədbiri təşkil edənlər niyə sevindilər? İdmançıları görüb sevindilər. Bu 2-yə uyğun gələcək C bəndi. İsimləşib ona görə də fe'lin xüsusiyyətini daşımır. Bu səhvdir. Məsələn, fe'lin xüsusiyyətini daşıya da bilər. Məsələn, tədbiri təşkil edənlər, tədbiri təşkil etməyənlər. Belə də ola bilər. Ona görə D bəndi səhvdir ümumiyyətlə. E bəndində isə deyir, keçmiş zamanı bildirir. Keçmiş zamanı bildirmir, çünki birinci fe'li bağlama zaman bildirmir ümumiyyətlə. Fe'li sifətdə zaman mənası bildirmək var. Məsələn, indiki zaman mənalı fe'li sifət, keçmiş zaman mənalı fe'li sifət, amma burada keçmiş zamanı bildirmir. An, ən şəkilçisi indiki zaman mənalı fe'li sifət düzəltdiyi üçün E bəndi də heç birinə aid olmayacaq. Ona görə də cavabımız olacaq 1-ə A, 2-yə də B, C. 49-da cavab olacaq B bəndi. 50-ci suala baxaq. 50-də deyir, hansı feillərin inkarı həm mamə inkar şəkilçisi, həm də deyil sözü ilə düzəlir. Baxaq. 1-də deyir, danışar. Danışar qeyri-qəti gələcək zamandır. Qeyri-qəti gələcək zamanın inkarı deyillə düzələ bilməz. Ona görə də 1-i çıxıram. Daha sonra sevinən sözü, sevinən fe'li sifətdir, sevinən sevinməyən olar. Ona görə bunun da inkarı deyillə düzəlməz. Ona görə 4-ü də çıxıram. 1-i 4-ü çıxdım. Demək, öyrəndiyim, öyrənmədiyim. Suala biraz diqqətlə baxmaq lazımdır. 1-i dəqiq çıxırıq buradan. 1-i çıxdıq. 1 olan cavablarda çıxaq. Qoy görək hansı variantlar qalacaq. A bəndi ilə C bəndi qaldı. İndi cavablara bir də baxaq. Deməli, 5-6 hər ikisində var. 5-6-ya baxaq. Oxumalısınız. Oxumalısınız vacib şəklindədir. Vacib şəklinin inkarı həm mamə ilə düzəlir, həm də deyillə düzəlir. Ona görə 5 doğrudur. 6-da isə 5-6 ikisi də doğrudur. Öyrəndiyim, bunu cümlədə işlədək. Məsələn, bu mənim öyrəndiyimdir. Bu mənim öyrəndiyim cümlədə işlədək. Yazılı şəkildə. Məsələn, bu mənim öyrəndiyimdir.
Sonra bunu mama ilə işlədək. Bu mənim öyrənmədiyimdir. Mama ilə işlətdik. İndi deyillə işlətməyə çalışaq. Bu mənim öyrəndiyim deyil. Aha, deməli bu məntiqlə fe'li sifəti də həm deyillə, həm mama ilə işlədə bilirik. Ona görə 5-6 cavabı var. Bir də 3-ə baxırıq. 3-də deyir bildirmək. 3-ü də cümlədə işlədək. Məsələn, mənim məqsədim bunu sizə bildirməkdir. Mənim məqsədim bunu sizə bildirməməkdir və yaxud mənim məqsədim bunu sizə bildirmək deyil. Deməli 3-ü də işlədə bilirik. Elə cavablarımızdan biri olacaq 3, 4-ə baxaq. 4-ün üstündən düzdür, bayaq xətt çəkmişdim, amma fe'li sifət kimi cümlədə işlədək. Məsələn, mən bu məsələyə sevinənəm, mən bu məsələyə sevinməyənəm və yaxud sevinən deyiləm. Aha, deməli cavablarımız olacaq 3, 4, 5, bir də 6. Bu ikinci onsuz da lazım şəklidir. Lazım şəklinin inkarı mama ilə düzəlmir. Ona görə bu cavab onsuz da buna aid ola bilməz. Çünki lazım şəklinin inkarı ancaq deyillə düzəlir. Ona görə 2 olan cavablar onsuz da çıxılmalıdır. Avtomatik elə burada C-də getməli idi. 3, 4, 5, 6. 3, 4, 5, 6 cavabı da olacaq A bəndi. 51-ci sual. Ayağa qalxan cümlələrdə işlənmiş təsriflənməyən feillərlə bağlı cədvəldəki uyğun fikirləri müəyyən edin. Təsriflənməyən feillər deməli ayağa qalxanda biri bu. Aslan müəllimin yanımda durduğunu. Aslan müəllimin sonra Aslan müəllim qımıldanmadan qəddi qırılmış Yasəmən ağacına baxırdı. Qəddi qırılmış. Cavablara baxaq. Nə deyir? Birinci cümlə ilə bağlı doğru fikir. Cümləni təhlil edək. Gördüm, nəyi gördüm? Aslan müəllimin yanımda durduğunu gördüm. Nə zaman? Ayağa qalxanda. Bu fe'li sifət tərkibidir və cümlədə tamamlıq vəzifəsindədir. Ayağa qalxanda isə bu isə cümlənin zaman zərfliyidir. Aslan müəllim qımıldanmadan qəddi qırılmış Yasəmən ağacına baxırdı. Baxırdı, kim baxırdı? Aslan müəllim. Nəyə baxırdı? Yasəmən ağacına. Necə baxırdı? Qımıldanmadan. Tərzi hərəkət. Hansı Yasəmən ağacına? Qəddi qırılmış. Bu da təyin. Birinci cümlə ilə bağlı doğru fikir. Fe'li bağlama zaman məzmunu bildirir. Bu düzdür. Biri götürürük. 2. Fe'li sifət tərkib əmələ gətirməmişdir. Bu səhvdir. Fe'li sifət tərkib əmələ gətirib. İkinci cümlə ilə bağlı yanlış fikirdir. Fe'li bağlama tərz məzmunu bildirir. Deməli, bu yanlış fikir deyil, doğru fikirdir. Yanlış fikir soruşur. Fe'li sifət indiki zaman məzmunludur. İndiki zaman məzmunlu yox, mış, keçmiş zaman məzmunlu yaradır. Ona görə yanlış olan 4 olacaq. 1, 4, 1, 4 cavabı da olacaq 51-də C bəndi. 52. Verilmiş cümlə ilə bağlı cədvəldəki uyğun fikirləri müəyyən edin. Cümləni təhlil edək əvvəlcə. Mələşirdi. Nə mələşirdi? Quzular. Hansı quzular? Böyük ağıla doldurulmuş quzular. Nə səbəbə mələşirdi? Uzaqdan gələn sürünü görüb mələşirdi.
İndi baxaq cavablara. Doğrudur. Həm indiki, həm də keçmiş zaman məzmunlu fe'li sifət işlənib. Doldurulmuş keçmiş zamandır, uzaqdan gələn indiki zamandır. Bu düzdür. Bir düzdür. Bir. İkiyə baxaq. Fe'li sifətlərdən biri məlum, digəri məhsul növdədir. Doldurulmuş kimsə tərəfindən bu məhsul, bir də gələn məlum. Bu da düzdür. 2 də düz olacaq. 3-ə baxaq. Təsriflənməyən fe'llərin hamısı quruluşca sadədir. Bu onsuz da məntiqsiz fikirdir. Çünki məhsul növdədirsə fe'llərdən biri, deməli düzəltmədir. Heç vaxt məlum növdən başqa digər növlər sadə ola bilməz. Ona görə də bu fikir onsuz da səhvdir. 3-ü çıxdım. Təsriflənməyən fe'llərdən heç biri tərkib əmələ gətirməmişdir. Yanlışdır fikrini soruşur. Birinci fe'li sifət tərkib əmələ gətirib. Ümumiyyətlə tərkib əmələ gətirib də. Məsələn, sürünü görüb mələşirdi. Necə mələşirdi? Tərkib əmələ gətirib. Böyük ağıla doldurulmuş quzular. Hansı quzular? 4 cavabı səhv olacaq. Deməli, səhv cavab olacaq 4. 1, 2, 4. 5-ə baxaq. Fe'li bağlama əsas fe'ldəki hərəkətin səbəbini bildirir. Mələşirdi nə səbəbə? Düzdür. 5 düz olacaq. Ona görə cavabımız olacaq 1, 2, 4. 1, 2, 4 cavabı da olacaq C bəndi. 53-cü sual. Mən onu o qədər sevirdim ki, saatlarla qoruqda dayanıb otlamasına tamaşa edirdim. Deməli, mən onunla ayaqlaşmağa çətinlik çəkirdimsə də dinməyib ardınca qaçırdım. Deməli, tamaşa edirdim. Nəyə tamaşa edirdim? Otlamasına tamaşa edirdim. Necə tamaşa edirdim? Saatlarla qoruqda dayanıb. Deməli, saatlarla qoruqda dayanıb otlamasına tamaşa edirdim. Demək, mən onunla ayaqlaşmağa çətinlik çəkirdim. Çətinlik çəkirdim. Nə üçün? Ayaqlaşmağa görə çətinlik çəkirdim. Qaçırdım. Necə qaçırdım? Dinməyib ardınca qaçırdım. Bizə deyir, doğru fikirləri müəyyən edin. Məstər otlamasına, ayaqlaşmağa sözləri var. Demək, cümlədəki məstərlərə aid doğru fikirdir. Məstərlərə aid doğru fikir. Hər iki cümlədə ismin yönlü çalında olan məstər işlənmişdir. Otlamasına nəyə, ayaqlaşmağa nəyə? Bu düzdür. 1 düz olacaq. 1-i götürürük. 2-yə baxaq. Cümlələrdəki məstərlər mənsubiyə şəkilçisi qəbul etmişdir. Otlaması, onun otlaması, otlamasına. Burada qəbul edib otlaması. İkinciyə baxaq. Ayaqlaşmağa. Bu cümlədə isə qəbul etməyib. Ona görə 2 yanlış fikirdir. 2 olan cavabları çıxıram. 2, burada da 2. Qaldı 1, 3, 1, 4 cavabı. 3-ə baxaq. Cümlələrdəki fe'li bağlamalara aid doğru fikri soruşur. Həm birinci, həm də ikinci cümlədəki fe'li bağlamalar tərz məzmunu bildirir. Baxaq. Tamaşa edirdim. Necə tamaşa edirdim? Dayanaraq tamaşa edirdim. Bu düzdür. Bir də ardınca qaçırdım. Necə qaçırdım? Dinməyib qaçırdım. Bu da düzdür. 3 də düz olacaq. 1-3 cavabı düz cavab olacaq. Amma 4-ə də baxaq. Hər iki cümlədəki fe'li bağlamalar tərkib əmələ gətirmişdir. Bizdən doğrunu soruşur. Birinci cümlədə fe'li bağlama tərkib əmələ gətirib. Amma ikinci cümlədə dinməyib. Bir dənə sözdən ibarətdir. Bir dənə sözdən ibarət tərkib ola bilməz. Ona görə 4 cavabı səhv olacaq. Cavabımız olacaq 53-də B bəndi. 54-cü sual. Verilmiş cümlələr əsasındakı cədvəldəki uyğun fikirləri müəyyən edin. Cümlələri əvvəlcə təhlil edək. Görünürdü, xəbər, nə görünürdü? Ocaqların alovu, mübtəda, hansı ocaqların alovu? Çobanların qaladıqları, təyin. Sonra nə görünürdü? Qoyun sürüləri, hansı qoyun sürüləri?
Demək, qoruqlarda otlayan qoyun sürüləri nə zaman görünürdü? Səhərin alatoranlığında. Bu da zaman zərfliyi. Sonra danışdı. Kim danışdı? Alxan dayı. Nədən danışdı? Elektrik stansiyasından danışdı. Hansı elektrik stansiyasından? Kənddə tikilən. Hansı nədən danışdı? Yaz əkinlərinin yaxşı bitməsindən. Pambığın və yaz əkinlərinin yaxşı bitməsindən. Sonra aparırdılar. Nəyə aparırdılar? Qoyunları hara aparırdılar? Yaylağa, yer zərfliyi. Necə aparırdılar? Otara, tərzi hərəkət zərfliyi. Əl vermirdi. Nə əl vermirdi? Maşın. Nə üçün əl vermirdi? Qoyun quzu ilə ayaqlaşmaq üçün. Bu da olacaq zərfliyi. İndi təhlilə baxaq. Görək hələ nədir? Cümlələrdən yalnız birinə aid fikirdir. Tərz məzmunu bildirən feili bağlama işlənmişdir. Baxaq. Səhərin alatoranlığında qoruqlarda otlayan qoyun sürüləri. Burada feili bağlama yoxdur. Biri çıxdı. Alxan dayı pambığın və yaz əkinlərin yaxşı bitməsindən kəndə tikilən elektrik stansiyasından danışdı. Burada bunda çıxdım. Qoyun quzu ilə ayaqlaşmaq üçün otara aparırdılar. Necə aparırdılar? Tərz mənası bildirən. Bir düzdür. Biri götürdüm. 53, 54-də. 1. Sonra keçmiş zaman məzmunlu feili sifət var. Birinci cümlədə indiki zaman məzmunludur. Bu da keçmiş zaman məzmunludur. Qaladıqları. İkinci cümlə yaz əkinlərinin yaxşı bitməsindən kənddə tikilən. Bu da indiki zamandır. Qoyun quzu ilə ayaqlaşmaq üçün maşın əl vermirdi. Yalnız birinə aid fikri soruşur bizdən. Keçmiş zaman məzmunlu feili sifət var. Demək, birinci cümlədə var. Bu da düz olacaq. Demək, 2 də düz olacaq. 2. 3-ə baxaq. İndiki zaman cümlələrdən yalnız ikisinə aid fikirdir. İndiki zaman məzmunlu feili sifət işlənmişdir. İndiki zaman mənalı feili sifət işlənib birinci cümlədə otlayan sözü. Bir də ikinci cümlədə tikilən sözü. İkisinə aid fikri soruşur. Üçüncü cümlədə feili sifət yoxdur. Ona görə bu fikir düz olacaq. Çünki 2 cümlədə var indiki zaman məzmunlu. 3 də düz olacaq. 4-ə baxaq. Mənsubiyyət və hal şəkilçisi qəbul etmiş məstər var. Birinci cümlədə məstər yoxdur. İkinci cümlədə Alxan dayı pambığın və yaz əkinlərinin yaxşı bitməsi, onun bitməsi mənsubiyyət, bitməsindən, bu da çıxışlı halın şəkilçisi. Burada var mənsubiyyət və hal. Bu cümlədə var. Buna baxaq. Qoyun quzu ilə ayaqlaşmaq. Amma ayaqlaşmaq sözündə yoxdur. Ona görə dördüncü fikir səhv olacaq. 4 olan cavabları çıxıram. B-ni də çıxdım, E-ni də çıxdım. Cümlələrin heç birinə aid olmayan fikirdir. Məhsul növdə olan feili sifət var. Baxaq. Otlayan, bu məlum növdədir. Qaladıqları, qalamaq feili, bu da məlum növdədir. Tikilən. Məhsul növdə olan feili sifət, bax bu cümlədə var. Tikilən, kimsə tərəfindən tikilib də, elektrik stansiyası. Ona görə bizə deyir, heç birinə aid olmasın. Amma bu aiddir. Məsələn, bu cümlədə var deyə 5-i çıxıram. 5 olan cavabı da çıxıram. C bəndi. 6-ya baxaq. Qayıdış növdə olan təsriflənməyən feil işlənmişdir. Deməli, qayıdış növ. Qayıdış növün şəkilçisi ıl şəkilçisidir. Qayıdış növdə olan feil ümumiyyətlə yoxdur. Bir dənə ıl şəkilçisi ilə işlənən feil burada var. O da məhsul növdədir. Ona görə cavabımız olacaq. Bir də cavablardan olacaq 6. 1, 2, 3, 6. 1, 2, 3, 6 cavabı da olacaq D bəndi. 55. Cədvələ əsasən uyğun fikirləri müəyyən edin. İndiki zaman məzmunlu feili sifət işlənmişdir.
Otların və çiçəklərin arasından keçən an ən 1. Alaçığın yanında yatmış dəvələr ahəstə-ahəstə gövşəyirdilər. 2-də keçmiş zamandır. Qoyunları tapa bilmədiyim üçün onun keyfi yox idi. Burada da keçmiş zamandır. 3'ü çıxdım. Cavablardan biri oldu 1. Keçmiş zaman məzmunlu fe'li sifət işlənmişdir. Onun dırnaqlarının altından qopan indiki zaman 4'ü çıxdım. Bizdən keçmiş zamanı istəyir. Biz nə qədər baxdıqsa vurulmuşmuş. Bu keçmiş zamandır. 1-5. 1-5 cavabı da olacaq. Demək D bəndi. 55 D. 56. Otağın pəncərəsi açıldığı vaxt içəri sərin hava doldu. Otağın pəncərəsi açıldığı kimsə tərəfindən məchul. Gün qalxdıqca gecə şaxtadan donan yolların qarı əriyirdi. Qalxdıqca məlum. Bizdən soruşur sözlərlə bağlı uyğun fikri. Doğrudur. Keçmiş zaman məzmunlu fe'li sifətdir. Açıldığı, dığı deyir. Düzdür, bu düzdür. 1 düz olacaq. 2'yə baxaq. Fe'ldən düzəlib, açmaq fe'lindən düzəlib, bu da düz olacaq. 3'ə baxaq. İkinci fe'lə aiddir. Qalxdıqca, quruluşsa düzəltmədir. Bu sadədir. 3 uyğun cavab olmayacaq. 4'ə baxaq. Məchul növdədir. Yanlışdır olan hissədə verilib. Məchul növdədir. Düzdür, məchuldur. Yanlış olduğu üçün məchul növdə olduğu üçün düzdür. Yanlışdır olan hissədə verildiyi üçün də yanlış götürüləcək. Ona görə bunu düz götürə bilməliyik. Fe'lin və zərfin xüsusiyyətlərini daşıyır. Bu yanlışdır və yanlışdır olan hissədə olduğu üçün doğru götürməliyik. Bizə uyğun fikri deyil. Deməli, yanlışdır olan hissədə düz fikir varsa, deməli onu yanlış götürürük. Yanlışdır olan hissədə yanlış fikir varsa, bizdən əgər düz fikri soruşursa, yanlışdır olan hissədə yanlış olan fikir varsa, deməli o düz fikirdir. Ona görə 5'i götürürük. 5 aid olacaq. Bir də təsriflənməyən fe'l olması. Təsriflənməyən fe'l olması yanlış yox, doğru fikir olduğuna görə altını da götürmürük. Cavabımız olacaq 1, 2, 5. Açıq suallı variantı yoxdur. 1, 2, 5. 57-ci sual. Uyğunluğu müəyyən edin. Fe'li bağlama hərəkətinin tərzini bildirir. Fe'li bağlama hərəkətinin səbəbini bildirir. O mücrünü götürüb onun qabağında açdı. Necə götürüb, götürərək. Bir də A bəndi olacaq. Çünki açdı, necə açdı, mücrünü götürüb açdı. Ona görə necə sualına cavab verirsə, deməli tərz bildirir. Uşaq qaça-qaça anasına yaxınlaşdı. Uşaq necə yaxınlaşdı? Qaça-qaça. Burada da tərz bildirir. Burada da B olacaq. C'yə baxaq. Gördüyündən təəssüflənərək başını yerlədi. Nə səbəbə? Təəssüflənərək. Buraya uyğun gələcək C bəndi. Müəllim danışanda qulaq asmaq lazımdır. Nə zaman? Müəllim danışanda. D bəndi ümumiyyətlə heç birinə aid deyil. Zaman bildirir. Nə tərz bildirir, nə səbəb bildirir. Ona görə D-ni çıxdım. Utanıb başını aşağı saldı. Nə səbəbə utanıb? Burada uyğun gələcək E bəndi. Deməli, ardıcıllıqla cavab belə olacaq. A, B, C, E. A, B, C, E cavabı açıq sual olduğu üçün elə bu formada da olacaq cavab.